Yaxın Şərqdə sülhün son ümidi olan Qətər danışıqları nəticəsiz qalıb. Buna səbəb isə Həmasın İsraillə atəşkəs və girov mübadiləsinə dair son təklifi rədd etməsi olub. Yerli medianın yaydığı informasiyaya görə İsrailin baş naziri Benyamin Netanyahu danışıqlara xələl gətirib. Bildirilib ki, hökumət rəhbəri Qəzada münaqişəni uzatmaq üçün yeni şərtlər və tələblər irəli sürüb. Həmasın bəyanatında Netanyahunun vasitəçilərinin səylərinin və razılığın əldə olunmamasına görə məsuliyyət daşıması fikri də öz əksini tapıb. İsrailin baş naziri isə sözü gedən ittihamları rədd edib. İsrail həm müdafiə, həm də hücum baxımından istənilən təhdidə hazırdır. Biz özümüzü qoruyacaq potensialdayıq. Bundan əlavə, bizə hücum etmək fikrində olan düşmənlərə layiq olduğunu qaytarmaq kimi bir xüsusiyyətimiz də var. Xüsusilə qeyd etmək istəyirəm ki, biz danışıqlar aparırıq. Danışıqlar isə yalnız girovlardan ibarət deyil. Qəbul edə biləcəyimiz və bilməyəcəyimiz məsələlər var. Biz bu ikisi arasında necə fərq qoymalı olduğumuzu da çox yaxşı bilirik. İsrailin təhlükəsizliyi üçün lazım olan prinsiplərdən yanayıq. Bu prinsiplər Amerika Birləşmiş Ştatlarına dəstəklədiyi 27 may razılaşması ilə də uyğundur. Bir daha vurğulamaq istəyirəm ki, Həmas indiyədək inadkar olub. Hətta Dohadakı danışıqlara nümayəndə belə göndərməyiblər. Ona görə də təzyiqləri İsrail hökumətinə deyil, Həmasın özünə və lideri Yahya Sinvara yönəltmək lazımdır. Xatırladaq ki, bundan əvvəl başnazir Benyamin Netanyahu ətrafındakı yaxın şəxslərə qruplaşma ilə razılığa gəlmək barəsində şanslarının aşağı olduğunu bildirib.